Salam değerli izleyiciler, Aziz kanalımızın abunəçiləri, hamınızı çox möhtəşəm bir mənzildə salamlayırıq. Bugün Binəqədi rayonu 6-cı mikrorayon qəsəbəsində 18 mərtəbəli binanın 16-cı mərtəbəsindəyik. Burada şəhərə ideal panoraması olan super təmirli 3 otaqlı 140 kvadrat metr ümumi sahəyə malik qanuni 3 otaqlı bir mənzili sizlərə çəkib təqdim edəcəm. Təqdimatdan öncə kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Bu sadə siz satışda olan digər mənzillərdən də dərhal xəbərdar olacaqsınız. Mən mənzil haqqında ümumi məlumatları qeyd edəcəm. Videonun sonunda qiymət haqqında da danışacağım. Mənzilimizin təqdimatını keçək. Çox gözəl təmirdir. Təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub və çox geniş bir proyektə malik bir mənzildir. Baxın əzizlərimiz, giriş qapımız burada yerləşir. Giriş qapında mənzilə daxil oluruq. Granit mərmər görünən hissələr istifə olunan ibarətdir. Divarda gözəl aboylardan, bahalı aboylardan, teksturalardan və rəssam işlərindən istifadə olunaraq düzəlmişdir. Dəhliz hissəsini görürsünüz. Orada mənzilin mətbəxi, qonaq otağı, yataq otağı, yataq otağı və sanitar qovşağı yerləşir. Mənzildə 3 eyvan var və hər 3 eyvanın qarşısı açıqdır. Şəhərə gözəl mənzərəsi vardır. Belə bir dəhliz hissəmiz var. Görürsünüz, kifayət qədər geniş sahəyə malikdir. Burada qardrob meblimiz yığılıb. Belə bir qardrob hissə var. Burada mənzilin mətbəx hissəsi yerləşir. Qapılar da çox gözəldir. Mətbəx hissəni görürsünüz. Quraşdırılmış mətbəx meblimiz var. Qaz, su, işıq daimdir, sənət çıxarışdır, istilik sistemi kombidir, batareya hər otaqda yerləşdirilib. Belə bir mətbəx hissəmiz var. Lazım olan bütün əşyalarınızı bura rahatlıqla yerləşdirə bilirsiniz. Kifayət qədər geniş ölçüyə malik mətbəx hissə var və mətbəxdən eyvana çıxışımız var. Mən yataq otağındakı eyvana çıxarkən orada şəhərin mənzərəsində sizlərə göstərəcəm. Gün düşən mənzildir. Burada mənzilin belə arka tipli qurulmuş, mənzilin kvadrat ölçüyə malik zalı, qonaq otağı yerləşir. Kifayət qədər geniş ölçüyə malikdir. Burada da istədiyiniz əşyaları bura rahatlıqla yerləşdirə bilərsiniz. Baxın, kifayət qədər çox geniş ölçüyə malikdir. TV stand yığılıb orada. Uqlavı divanınızı, masanızı, bütün əşyalarınızı bura rahatlıqla yerləşdirə bilərsiniz. Burada da həmçinin divarda rəssam işləmələrdən ibarət hissələr var. Döşəmə otaqlarda keyfiyyətli parketdir. Mənzilin qonaq otağından da eyvana çıxış var. O mətbəxdəki eyvan deyil, fərqli bir eyvandır. Baxın, çıxdıq eyvana. Belə bir gözəl səliqəli eyvan hissəmiz var. Orada ev sahibi manqal yerləşdirib vaxtilə. Demək olar ki, istifadə etməyib. Baxın, görürsünüz şəhər olan mənzərəni, əziz izləyicilər. Alov güllələri, tele güllə və bütün şəhərin istiqamətinə baxışı var. Dənizə qədər olan məsafə görünür. Səliqəli ikinci bir eyvanı sizlərə göstərdim. Kiçik mənzilin yataq otağını sizlərə göstərim. Burada mənzilin birinci yataq otağı yerləşir. Kifayət qədər burada da geniş bir yataq otağı yerləşir. Bu yataq otağından da eyvana çıxış var. Yəni, bütün otaqlardan eyvana çıxış var, əzizləyicilərimiz. Həm yataq otaqları, həm qonaq otağı, həm mətbəx hissə. Hamısından eyvana çıxış vardır. Keçək mənzilin sanitar qovşağını sizlərə göstərim. Burada mənzilin sanitar qovşağı yerləşir. Baxın, belə bir kifayət qədər geniş ölçüyə malik hamam otağımız var, duş qabını hissəmiz var, çarşamız var. Lazım olan bütün aksesuarlar yerləşdirilib. Yəni, bura bir otaq böyüklüyündədir.
İndi isə keçək ən son otağımız olan yataq otağını sizlərə təqdim edim. Burada isə mənzilin ikinci yataq otağı yerləşir. Qeyd etdiyim kimi bu yataq otağından da eyvana çıxış mövcuddur. İndi isə keçək mənzil haqqında ümumi məlumatı sizlərə qeyd edəcəm. Mənzilimiz Binəqədi rayonu 6-cı mikrorayonun ən gözəl yerlərindən birində yerləşir. 140 kvadrat ümumi sahəyə malikdir. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Sənəd kupçadır, çıxarışdır, dövlət ipotekasına yararlı bir mənzildir. Mənzilin qiyməti başlanğıc olaraq 310 min manatdır. Real alıcıya danışıqlar əsasında endirim olunacaq. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Mənzilin açarı məndədir. Gün ərzində mənzilə əyani şəkildə də baxmaq mümkündür. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə və mənzillərdə görüşənədək Allah alana və satana xeyir versin.